Yenə atsız qəsəbədən xəbər var. Molla duası ümidinə qalan özü var. Adı yox qəsəbəsinin el dilində sağa dönən yol ərazisi. Bu ərazidə də eyni problem, eyni şikayət. Sakinlər sudan və yolun bərbad vəziyyətindən şikayətlənirlər. Bu qəsəbəyə məsul olan şəxslərə əhalinin problemlərini əməkdaşımızın hazırladığı reportajdan elə sakinlərin öz dili ilə eşitdirək. Hal-hazırda Binəşçi Zavxozunun sağa dönən yolu deyilən bir yerdəyik. Gördüyünüz kimi bu yolda bərbad vəziyyətdədir. Qeyd edim ki, Azərsun əməkdaşları bura su çəkərkən yolu bərbad vəziyyətə salıblar. Yol gördüyünüz kimi bu vəziyyətdədir. Yağış suları yolda görməsil əmrə gətiribdir. Biz qeyd edək ki, hələ qış bir o qədər gəlməyib. Amma buna baxmayaraq, noyabr ayının 2-sindən başlanan yağış yolları bu vəziyyətə salıbdır. Və maşınlar hərəkətində çətinlik yaradır və sakinlər buradan işə gedib gəlmək, məktəblilər məktəbə gedib gəlməkdə çətinlik çəkirlər və dəfələrlə sakinlər qeyd edir ki, dəfələrlə Xəzər ayın icra başçısının qəbulunda olmuşuq, ərazi üzrə nümayəndəliyin qəbulunda olmuşuq, heç bir nəticəsi yoxdur. Yalnız boş vədlər verirlər. İnanır ki, bu çəkişimizdən sonra ərazi üzrə nümayəndəlik, icra başçısı bir nəticə çıxaracaq və sakinlərin bu problemini tezliklə həll edəcəklər. Özünüzü təqdim edin. Şahin Sevdim. Yolla bağlı fikirlərinizi öyrənmək istəyirəm. Yollarımız çox bərbaddır. Nə vaxtdan da bu yollar bu gündə? 2 il olar. Mən Məmmədov Çingiz. Bu yollar çox bərbər günlərdir, düzəldib eləmirlər, elə gəlirlər su içində qazırlar, deyirlər ki, elə düzələcək, düzələcək, öz daxili düzəltdiyimizi də dağıdırlar. Gedirlər su, 3-də öncə, birinə veriblər, ikincisinə verməyiblər. Suyu deyirəm, bəs keçən dəfə elektron məktub da yazmış, Qorxmaz müəllimə. Deyir ki, ola bilməz, burada bir dəndə hələ bir adam var, pulu ilə su çəkir, birini çəkir, birini çəkmir. Bütün məhliyyənin hamısına verilir, bizim məhliyyə su verilməyib. Gedirik su idarəsində şikayət edirik, deyir ki, qardaş, ancaq Qorxmaz müəllimə, gəlin siz ayın biri Qorxmaz müəllimin yerinə qəbulunə salacaq. Gedirik, ora elektron da yazdıq, məktub 30 manat da verdik, məktub da yazdıq, ora getdik, bura heç nə nəticə yoxdur. Elə, belə deyək, əlin papağı, əlin başına, əlin papağı, əlin başına. Biz bildiyimiz üçün Azərsun əməkdaşları bura yol çəkərkən, su çəkərkən yolu bərbat vəziyyətə salıblar. Ondan sonra da yəni gəlib yola baxmayıblar. Nə baxırlar, nə bir şey edirlər, elə, belə deyək, kanalizasiya çəkiləndə də su idarəsi yenə dağıtdı. Elə də qalıb, uşaqlar dərsə gedir, məktəbə gedir, heç nədə belə deyir, baxılmış vəziyyətlərdir. Bununla bağlı siz Xəzər ayın icra başçısının nümayəndəliyinin qəbulundə olmuşsunuz, icra başçısının özünün və ərazi üzrə bələdiyyə sədrinin nümayəndəliklərinin qəbulundə olmuşsunuz, müşahidinizə bağlı? Getmişik, belə deyək, yazılmışıq, bir məni daha doğrusu götürmək, 3-3 nəfər aqsaqqalı qəbuluna getdi, girdi, onu da heç nə demədilər, elə dedilər, düzələcək, biraz belə deyək, vəddə, 3-4 dəfə getmək, heç nə də nəticə yoxdur. Neçə ildir bu yol bu vəziyyətdədir? Bir haradasa, əvvəlcə yaxşı idi, 3 ildir darmadağımdır belə. Əvvəlcə biraz öz, belə deyək, düzəltdiyimizə, öz hesabımıza düzəltdiyimiz yaxşı idi, indi amma darmadağım elə belə deyək, görürsünüz də sonuç öz vəziyyətidir. Çox sağ olun. Sağ olun. 3 ildir burada mən yaşayıram, bu yol çox bərbad gündədir, bu yola baxan yoxdur. Bir sakin ki, müraciət etmişsiniz mi siz? Ərazi üzrə nümayəndəliyə, Xəzər ayın icra başçısının qəbulunda olmuşsunuz mu yolla bağlı? Yox, mən getməmişəm, başqaları gedib, amma baxan yoxdur. Yoxdur baxan kişi kimi. Neçə ildir bu vəziyyətdir bu yolda? 3 ildir bu yol bu günə düşüb. Qabaq yaxşı idi. 3 ildir bura balaydır bu yol. Biz bildiyimizə görə Azərsun əməkdaşları bura beydədə su çəkən zaman yolu bərbad vəziyyətdə qoyublar. Bəli, bəli. Su çəkəndən sonra bu yol balaydır. O sudakı gəlmir heç. Bir gün gəlir, 5 gün gəlmir. Balayı vurublar bu yolu. Sakinlər qeyd edir ki, biz suyu maşınla alıq. Yəni bu hissədə də yaşayan sakinlər suyu maşınla alırlarmı? Alırlar, yaxşı gəlmir. Gəlir, bir gün gəlir, 5 gün gəlmir. Ya gəlir, ya gəlmir. Bax belə də. Çox sağ ol. Sağ ol, sizə sağ olun. Bunu öz təqdim edin. Mən Rahimov Kərim. Yolla bağlı fikirlərinizi öyrənmək istəyirdik. Yolla bağlı, qardaş, gördüyünüz kimi də, yəni bax, nə yerimək olur, nə heç nə. Uşaqlar məktəbə gedir, suda, bu hamısı bu vəziyyəti görürsüz də, yəni aydın da hər şey görsən, göründüyü kimidir. Yəni gəlmək, gedmək çətindir də, çox çətindir. Belə bu vəziyyətdə
problemdir də, oxşum hərəkət eləməyə də. Neçə müddətdir yollar bu vəziyyətdədir? Bu yağış düşən kimi hər ildə neçə müddət, neçə ildə elə burada yaşayırıqsa, elə yağış düşən kimi həmənki vəziyyətdir, gördüyünüz kimi. Bundan da daha pis gündə olur, nə bilim, adam başı 5 ma, 3 ma atışırıq, arada düzəldirik, o da ki, müvəqqəti şeydə, ta ki, asfalt olmayınca həmişə belə olacaq. Çünki suyun axını yox, kanalizasiya yox. Elə nə var, hamısı yoldadır, gördüyünüz kimi vəziyyət yəni bu gündədir. Azər Su əməkdaşları bura su çəkərkən yolu bərbat vəziyyətə qoyublar. Yarıya kimi asfalt var idi əvvəl, bir babat biraz bir şey var idi. Onlar da su çəkiləndən sonra da dağıntı töküldü. Yəni nə maşın hərəkət eləmə olur, nə uşağı, nə böyük, pis gündədir. Yəni gördüyünüz kimi də yəni hər şey bəllidir də yəni. Bununla bağlı şikayət etmisinizmi ərazi üzrə nümayəndəliyə, Xəzər rayonu başçısına? Deyilib, bundan bağlı deyilib, yolla bağlı neçə dəfə deyilib də ki, belədir, nə bilim, hələ baxan yoxdur da. Nə deyirlər? Nə demək deyəndə hələ deyirlər düzələcək, hələ düzələcək, gördüyünüz kimi yenə də belədir, nə bilim. Yəni, yoldan başqa hansı problemlər sizi narahat edir? Başqa problemlər qazın zəifliyidir, çünki qaz zəifdir. Ərazidə gedin, yandırın, zəifdir, çox zəifdir. Məsələn, o baş, vapşı ölüb, qaz yoxdur, çox zəifdir. Yolun başı ola bilsin, biraz normal olsa, yəni bu tərəf çox zəifdir, qazın zəifliyidir, yolun bu bərbat gündə olmayıdır. Sakinlər qeyd edir ki, su yoxdur, biz maşınla suyu gətiririk. Yəni burada yaşayan bütün sakinlər o vəziyyətdədir, yoxsa bəzi sakinlər su ilə gətirir, yoxsa ərazidən bəzi sakinlərcə su var? Bəzi küçələrdə su yoxdur, bəzi küçələrdə var. Məsələn üçün, arxa küçələrdə, məscid küçəsində su yoxdur, bizim küçədə var. Dediniz ki, Azarsu bu yolları xarab edir. Xeyr, Azarsu ilə bunun heç bir əlaqəsi yoxdur. Bizim yollar elə əvvəldən elə asfaltın yarıya kimi yaxşıdır. Yarıdan bu tərəfə pis gündədir. Yəni, sər dalan hissələri hamısı bu vəziyyətdədir. Luba ara hissələri də girib yoxlaya bilərsiniz. Hamısı cəmatı cibinin pulu ilə 5-10 manatla yolları biraz qırabil təkib. İndi məktəbə gedən var, uşaq var, qocası var, bunun cavanı var. Qız gəlir, məsələn ki, işə gedirlər, gəlirlər ki, palçıqla gözləyirsən ki, marşrut haçan gələr. Bəli, marşrutlar da yenə sağ olsunlar, işləyirlər, ara öz məhəlləmizə marşrutlar, özümüz atışmışıq, bir dənə qazır işləyir, gedir o başa, gəlir bu başa. Yəni, belə də qədər. Həmcə, yağış yağında, bura dənizdir. Uşaqlar məktəbə gedə bilmir. Mən yaşlar da gətirib, bana belə kubik dözmüşəm bura. Uşaqlar buradan keçsin, geçsinlər məktəbə. Sonra da buranı da bak görsən, özüm buranı doldurmuşam ki, su buradan belə basır, gedir evimizin padvalına. Padvalımız budur, bak belə sudur. Padvalımız nə var? Sudur. Buradan basır, gedir evimizin padvalına. Mən yaşda arvad, torpaq, daş gətirib, buranı doldurmuşam ki, padvalımız su basmasın. Hal-hazırda padvalı sudur, hə? Hal-hazırda nəmdir də, sudur ki, o dəfə yağında yağış, nəm olub, hal-hazırda da sudur. İndi buranı doldurmuşam, indi bu dəfə yağında getməyib, ona görə ki, buranı doldurmuşam. Bununla bağlı şikayət etmişsinizmi siz? Yəni, BDT Xəzər rayonu başçısına, ərazi üzrə nümayəndəliyə? Məhlə yığışıb gedib Çuraxanıya, deyiblər ki, bu məhlənin adı, familiyası heç kitabda, dəftərdə yoxdur. Bəs haradayıq biz kitabda, dəftərdə yoxdur? Haradayıq? Haradayıq desində biz başımıza çağırı qılaq da. Valla. Neçə müddətdir bu yollar bu vəziyyətdədir? Elə biz bura 7 ildir köçmüşük, 7 ildir bu yollar belə bu vəziyyətdədir. Bu 7 ildir bu yollar bax bu vəziyyətdədir. Çox sağ olun. Sağ olun. Bu ilə mövzu təqdim edir. Mən İbrahimov Ramazan bu safxoz yolunda bu vəziyyətlə danışmaq istəyirəm ki, Allah prezidentimizə can sağlığı versin, o fərman verib ki, təzəlikdə bu yollar düzəlsin. Valla biz cəmaat, xalq həmişə dəstəkləyiriz. Yolla bağlı çətinlik seçsiniz? 14 ildir burada yaşayıram, həmişə belə çətinlik olub. Cəmaatın öz vəsaiti
hesabına bir balaca düzelib, yenə yağış qar məhv eləyib bu yolu. Nə məktəbə getmək olur, nə də maşın zat gedə bilmir. Xahiş edirik yenə də prezidentimizdən bizim bu yollara bir yenə də sərəncam versin. Bununla bağlı yəni ərazidə yaşayırsınız, bu ərazidə yaşayır. Bununla bağlı Xəzər Ancıra başçılam deyim, ərazi üzrə nümayəndə eləyim deyim. Şikayət etmişsiniz? Getmişik, dəfələrlə mən yığmışam, öz vəsaitimizlə maşın tutub getmişik icra başçısının yanına. Xəzər rayonuna da getmişik, Suraxanıya da bildirmişik, baxan yoxdur qardaş. Xahiş edirik. Deyirlər ki, hə, olacaq, olacaq, ancaq heç bir şey neçə ildə, 13 ildə heç bir baxmırlar. Yola baxmışdılar? Yox, gəliblər, baxıblar. Deyirlər ki, planda var, o küçələri çəkirik. Birinci o tərəfini çəkdik, hələ də bu tərəflərə gələn yoxdur. Kanal üstü tərəfinə çəkiblər asfalt, yəni Hövsan yoluna çəkiblər, buralara da gəlib baxmalıdırlar, hələ ki gəlib çıxmıyorlar. Suyumuz, qazımız var. Sizə qurban. Bir dənə bu yol yolun hesabına bu cəmat qalıb Əli meydanında. Xahiş edirik bir dənə bu yola da sərəncam verilsin, bu yol tezlikcə bərpa olunsun. Çox sağ olun. Sağ olun, var olun. Kadrları da göstərək ki, bəlkə insafa gəlib bu vətəndaşların problemlərini həll etmək arzusuna düşdülər. Bir daha efir vasitəsilə Xəzər rayon icra hakimiyyətinin başçısına və bu qəsəbəyə məsul olan şəxslərə səslənirik. İnsanların problemlərini mümkün qədər həll etməyə çalışın. Heç olmasa bircə dəfə yolunuzu bu qəsəbəyə və bu ərazilərə salın. Əhali yanınıza gəlməli deyil. Əslində siz özünüz gəlməyə borclusunuz. Çünki siz bu vətəndaşlara görə vəzifəyə təyin olunmusunuz. Ölkə başçısının mesajlarını xatırlayıb, bu insanların ünvanına gəlin ki, insanlar da sizdən razı qalsınlar. Biz çəkib göstərdik, əməl etmək isə sizin vəzifənizdir. Səbuhi İltunlu, Müqabil Hüseyin, Ümid TV.